Bir itkin elanını nəzərinizə çatdırım. Abşeron rayonu Xırdalan şəhəri Mirqasımov küçəsi ev 46-da yaşayan 30 yaşlı Mirzə Ağayev Elşad Rəsuloğlu yaşadığı evdən 25 dekabr 2018-ci il tarixində çıxıb və bir daha geri qayıtmayıb. Bu şəxsi görüb tanıyanlardan və yaxud onun barəsində məlumatı olanlardan 050-407-44-44 nömrəsinə zəng vuraraq məlumat vermələri xahiş olunur.